Uzun illər əvvəl efirlərdən görüb tanıdığım bir həkim öz müsahibəsində danışır. Çox da sevmədiyim bir adama müsahibə verir. Obezitədən, inflamasyondan, kanserə yol açmasından danışır və özündən də danışdı biraz həyatındakı peşmanlıqlarından, rejimindən, vaxtında yuxuya getməsindən, düzgün həyat yaşamasından, bacara bildiyi qədər, nə qədər xoşbəxt olunursa o cür, həyatında qürur duyduğu şeylərdən, nə bilim, valideynindən danışdı, övladından danışdı, həyat yoldaşından danışdı, boşanmasından söz açdı. Mənə görə ən doğru şey mənim boşanmağım idi dedi, amma o demək deyil ki, örnək halında çıxış edirəm. Mənim özümü o cür yaxşı istəyirdim deyə bu qərarı vermişəm. Orada iki şey də ayrıldılar. Bir, normal subay adam, hansı ki 40-45'lərə qədər bu cür statusla gəlir. Bir də evli olub daha sonra boşanmış statusuna keçən. Bizdə boşanmış sözünü qadınlara aid edirlər. Burada isə kişilərə aid olmasından və ömrü qısaldıb uzatmasından danışıldı boşanmanın.